2001-ci ilin bugünü Wikipedia fəaliyyətə başlayıb. Wikipedia internetdə azad şəkildə yayımlanan dünyanın bir çox dillərində Wiki texnologiyasının tətbiqi ilə könüllü istifadəçilər tərəfindən yaradılan ensiklopediyadır. İnternetdə Wiki texnologiyası ilə işləyən ən nəhəng layihə Wikipedia, azad onlayn ensiklopediyasıdır. Layihənin tarixi 1999-cu ildən başlayır. Layihənin baş redaktoru, təşkilatçısı Larry Sanger və Bomis kampaniyasının icraçı direktoru layihəni maliyyələşdirən Jimmy Wells Wiki texnologiyası əsasında onlayn ensiklopediya yaratmaq qərarına gələrək onu Nupedia adlandırırlar.